Salam gözəl əziz insanlar. İnşallah bugünkü mövzu budur. Biz kimin hədisinə inanaq? Allahın hədisinə mi inanaq, yoxsa peyğəmbərin adına deyilən hədislərə mi inanaq? Allahın hədisinə inanaq, yoxsa peyğəmbərin adına deyilən hədislərə mi inanmaq? Çünki bildiyiniz kimi bütün bu təriqətlərdə sünni, şiə, sələfi, hamısı bunlar belədir ki, Quran ayəsi gəlir, Quranın ayəsini peyğəmbər təfsir edir. O qədər hədislər peyğəmbərin sözü. Hədislər peyğəmbərin sözü, yəni peyğəmbərin hədisi. İndi mən demək istəyirəm, peyğəmbərin mi hədisinə inanaq, yoxsa Allahın hədisinə inanaq, kimin hədisinə inanaq? İnşallah bu hədis qavramına Qurana baxacaq. Amma ilk öncə bir iki dənə hədis oxumaq istəyirəm, sonra hədis qavramına Qurana baxacaq. Diqqət edin. Deməli, birinci şeydən oxuyum sizə. Şiə qaynaqlarını oxuyum. Mənim bu oxuduğumu siz yazılarımı tapa bilərsiniz orada. Deməli, hədisdə deyilir. Deməli, oxuduğum hədis Usul Kafini Elmi kitabının 19-cu babının 21-ci hədisindədir. Yəni 177-ci hədisdə. Hədisdə deyilir. Quteybə belə rəvayət edir. Bir adam Əbu Abdullah İmam Baqir İmam Sadiq əleyhissalama soruşdu ki, soruşdu, o da bu suala lazım olan cavab verdi. Sonra adam onlara dedi. Səncə belə-belə olsa o zaman necə bir fikir söyləmək olar? İmam buyurdu, yavaş ol. Sənə bir cavab vermişəm, bu Rəsulallahdandır. Bizdə bir şey haqqında məncə belədir demək yoxdur. Deməli, imam deyir ki, mənim sözüm mənim sözümdür. Mənim sözüm Peyğəmbərin sözü, Peyğəmbərin sözü də bilavasitə Allahın sözüdür. Yəni, imamların adını uydurduğu nağılları. Deyir ki, imam özündən deməyib də. İmamın sözü də kimin sözüdür? Peyğəmbərin sözüdür. Ona görə, məsəl üçün, mən həmişə sizə bunu göstərim. İstədim yenə görüm. Əgər alınsa, göstərim sizə, alınmasa heç. Bir saniyə, deməli, baxın, mən həmişə bunu göstərəm, yenə göstərəm. Baxın, hədisdə nə dedi? Biz özümüzdən bir şey demirik. Bizim sözümüz Rəsulü Allahın sözüdür. Baxın, burada da, həmişə mən bunu göstərəm, maraqlıdır bu. Deməli, Buxarinin Əlxan Musəvin tərcüm elədiyi müxtəsər kitabın əvvəlində bu yazılıb. Yazılıb ki, bax, özünüz də, bax, bu qırmızı ilə görsə işarə eləmişəm. Özünüz də, oxuya bilərsiniz bunu. Özünə yazın. Deyir, İmam Afiq Halim, Əbu Zeyd Muhammed, İbn Əhməd, Məhəmməd, Əl-Mərzavi demiş, bir dəfə mən Peyğəmbər yuxuda gördüm. Və o mənə dedi, doğrusu, ümmətin fiqh öyrənir, amələm kitabımı öyrənir. Soruşdum ki, ey Allahın elçisi, sənə əməlim kitabımı deyirsən, sualımı Muhammed İsmail Əl-Buxarinin, Əl-Camisi yaxınına bənzər bir söz dedi. Bu şey, mənim Peyğəmbər yuxuda görmək. Yazısından oxuya bilərsiniz ki, yəni bunlar bir nağılı uydururlar, qardaş, bu nağılı Peyğəmbərə nisbət verirlər. Baxın, bu şiələr də uydurur nağıllarını inirlər, imam özündən danışıb ki, Peyğəmbər danışıb, imam özündən bir söz demir. Bu iki. Üçüncü, məsələn, tasavvufun atalarından sayılan Muhyiddin İbn Arabi. Baxın, Muhyiddin İbn Arabi. Muhyiddin İbn Arabi ilə bu Peyğəmbərlə yuxuda görüşmək yazında da. Girib orada da oxuya bilərsiniz, orada da mən həmin şeyi yerləşdirmişəm. Bax, burada da kitabdan, kitabın özündən, özündən tərcüməsidir. Kitabın özündən, baxın, bax, kitabın özündən, Muhyiddin İbn Arabin Fususul Hikəm kitabıdır. Peyğəmbərin adlar hikmətlərindən bəhsədir. Bax, bunu istəsəniz, özünü saxlayıb, baxın, oxuya bilərsiniz. Bax, bu hissəni, sırf bu hissəni, bu giriş hissəsidir. İndi mən sevdiyim o giriş hissəsindən nə deyir? Deməli, Muhyiddin İbn Arabi deyir ki, mən yatdım, yuxuda mübaşşir Rasulullah, mübaşşir Rasulullah deyir ki, yəni müjdəliyəm. Rasulullah mənə göründü ki, ey İbn Arabi gələ, bu Fususul Hikəm kitabıdır. Bunu çatdı mənim ümmətimə. Yəni, İbn Arabi iddia edir ki, bu kitab mənə qardaş Peyğəmbərdən verilibdir. Mən özümdən bir şey danışmamışam, Peyğəmbərdən verilib. Görürsünüz, insanları belə anladırlar. Ona görə Quran Ənam Suresi 112-ci ayəsində deyir ki, hər bir peyğəmbərsi insan və cindən şeytanların düşmələr müəyyən etdik. Onlar təmtaraqlı, peyğəmbər var, təmtaraqlı sözlər təqin edir. Niyə? Qurur üçün, insanları allatmaq və yaxud özlərini və yaxud insanları bir-birlərini allatmaq üçün. Baxın, təmtaraqlı sözlər peyğəmbəri yuxuda gördüm, mənə kitab verdi. Sonra açırsınız, Said Nursi. Said Nursi, deməli, kitabın ön sözünü biraz uzun yazır. Uzun yazır. Deməli, ön söz uzun olduğu üçün şeydə nə yazır axırında? Bu ön sözün uzun olması məndən asılı bir səbəbim deyildi. Bu mənə yazdırıldı.
Baxın, yazdırıldı. Yazdırıldı nə deməkdir? Yazdım başqa şeydir. Yazdırıldı. Bu şəxs iddia edir ki, bunun Risale-i Nur kitabı Allah tərəfindən buna vəhy edir. Ona görə Risale-i Nurda ən azı 10 dəfə, baxın, ən azı 10 dəfə deyir ki, bu kitab Qur'anın əşdən gəldiyi yerdən gəlib. Baxın, sözü elə bir qavramlar işlədir ki, insanlar biraz çaşıb qalsınlar. Baxın, çox rahat bir cümlədir əslində, biraz düşünsə, bu kitab Qur'anın əşdən gəldiyi yerdən mənə gəlib. Nə deməkdir? Bu kitab mənə vəhy gəlib də, qardaş. Vəhy gəlib. Ən ona görə nurçular Risale-i Nuru Qur'anın üstündülə, Qur'an açıqlaması kimi başa düşürlər ana. Cəlaləddin Rumi, bu kitab mənə Allah vəhy tərəfindən gəlib, onun məsnəvisi. Çox şeylər, bunu da oxudum sonra. Məsələn, Said Nursi nə deyir? Deyir, mənə olan bu elmi mənə Əli öyrədib. Ona görə, məsələn, o mehdiliyi heç kimə bıraxmırdı. Mehdi yalnız mənəm. Hətta onun məsələn, sual verirlər ki, aha, bəs sən hədisə deyir ki, Mehdi Peyğəmbərin nəslindən onun övladı olacaq da. Onun nəslindən olacaqsa, axı sən onun övladı deyilsən, necə olacaq bu iş? Deyir, bilirsiniz, mənə bu elmi Əli öyrədib. Əli öyrətdiyi üçün mən Peyğəmbərin mənəvi ailəsi sayılıram. Ona görə mən Mehdi olmaq ehtimalı. Ona görə o Mehdi heç kimə bıraxmır. Özü deyir ki, mən qayıdacam. O Mehdiliyi heç kimə bıraxmır. Deyir ki, Mehdi mənəm. Baxın, görün insanları. Kimdən anladın Allah? Peyğəmbər anı. Bax, xahiş edirəm sizdən, nə olar? Bir də Ənam surəsi 112-ci ayəsini açsın. Görün, Peyğəmbər haqqında təmtəraqlı sözlər uydurulan şeytanları insanları anlatmaq üçün. Görürsünüz, baxın. Muhiddin İbn Arabi, Cəlaləddin Rumi, nə bilim Said Nursi, Fətullah Gülən. Fətullah Gülən nə dedi? Peyğəmbər təməssül edib. Mən deyir, Peyğəmbərlə görüşürəm. Alparslan Kuytul nə deyir? Deyir, Peyğəmbər bizim mitinglərimizə gəlir. Bizim mitinglərimizə, Peyğəmbər bizim mitinglərimizə gəlir. Fətullah Gülən deyir ki, mən Peyğəmbərlə görüşürəm. Hətta Fətullah Gülən İsa Peyğəmbərin atasını tapıb. Onun üst kitabında gəlir ki, İsa Peyğəmbərin atası Məhəmməd Peyğəmbərdir. Çünki burada ruh, nur inancı olan Nuru Muhammed, inancı olan Nuru Muhammed. Məsələn, nədir Quran? Məryəmə biz ruh göndərdik. Adir bu ruh, kimdir? Məhəmməd Peyğəmbərdir. Baxın, bu, indi bunu kökənini deyəcəm. Amma görsünüz, burada nə dedi? Bu, özünüz bu şeydə. Muhiddin İbn Arabi deyir ki, mənə Peyğəmbər deyib, Said Nursi də eləsə deyib, nə bilmə, hamısı elə deyib. İndi buna deyilir. Evlerin ocakların bereketidir inşallah. Resulullah Efendimizin emriyle sallallahu aleyhi ve sellem Efendi Hazretlerine emretmiştir. Bu tefsir yazılsın. İnşallah emreden o Muhammed Mustafa sallallahu aleyhi ve sellem bitirilmesini de temin eder inşallah. Allah cümlemizin evinde ocağında nasip eylesin. Görün bu zübbeli şarlatan, müşrik, bütperest ne deyir? Ruhul Furqan kitabı yazılır, tefsir kitabı. Ağası yazıp da, ağası özünü idare edilmiyor, dünyanın idare edilen ağası var bunun. Mahmud Usta Osmanoğlu, Peyğəmbər buna deyib ki, təfsir kitabı yaz. Nəfə Ruhul Furqan, deyir, Peyğəmbər mənə yazdırdı. Ona görə bollar, Peyğəmbərin sözü, Peyğəmbərin sözü, bütün günü Peyğəmbərin sözü deyirlər ki, niyə? Çünki insanları Peyğəmbər adı ilə anladırlar. Ona görə, Ənam 112-ni oxuyun. Nə olar, Ənam 112-ni bir dənə açın, oxuyun. Görün, insanları Peyğəmbər adı ilə necə anladırlar. Necə dedilər bu Peyğəmbər? Bax, şiələrdə də eyni qaydadır, sünnilərdə də eyni qaydadır. Və Buxarıda deyincə yazıb şiələrdə öz hədisləri üçün. El yazıb Muhiddin İbn Arabi də. Niyə? Çünki bunlar inanırlar ki, Qur'anı təfsir edən Peyğəmbərdir və bu hətta təfsir hədis kitabları keçib artıq onlar Peyğəmbəri yuxuda. Bax, mənə Peyğəmbəri yuxuda görmək. Yazsın, oxuya bilərsiniz ki, Peyğəmbəri yuxuda görmək. Bax, Peyğəmbəri yuxuda görmək, ondan vəhy alırlar. Çatdırır ki, baxın, təzə vəhiy gəldi, təzə təfsir gəldi, təzə izah gəldi. Amma Quranda, diqqət edin, biri təfsir kəlməsi deyim, sonra hədis kəlməsinə keçəm. Təfsir kəlməsi Quranda bircə kərə keçir. Baxın, bircə kərə, bircə kərə. Furqan surəsinin 33-cü ayəsində. Orada Allah Quran üçün işlədir ki, əhsana təfsirə, ən gözəl yozum, əhsana verir üstə. Quran ən gözəl yozumdur. Quranın başqa yozum yoxdur. Burada bir deyən şey tapışırım ki, təfsir deyənlər var, özlərin yanıldırlar. Yanıldırlar, həqiqətən yanıldırlar. Çünki, baxın, onlar Tövratdan, İncildən, Zəburdan xəbərləri yoxdur ona görə. Onlar bir dənə xursalar, bunların təfsir fikirləri hamısı düşəcək suya. Düşəcək, həqiqət düşəcək suya. Çünki Qur'anı, Qur'an, Tövratdan, İncildən, Zəburda da var. Zəburda da var. Bax, mən sizə bir dənə misal verəcəm. Amma siz yenə oxuyun, nə olar? Bir dənə İncil, Tövrat, Zəburu oxuyun. Görəcəksiniz ki, siz Quranın yarısını İncili tapacaqsınız, yarısını Tövrat tapacaqsınız, yarısını Zəburu tapacaqsınız.
Görürsünüz ki, bu əvvəlki kitablarda var da, yəni qardaşım, bax, sual verməsirəm sənə. Sən deyirsən ki, filan ayə əli üçün gəlib, filan ayə vəli üçün gəlib. Mən sənə o ayə insin, Tövratda, İncilə, Zəburda göstərəm, onda necə olacaq? Əli üçün gəlmiş ayə Tövratda nə kəsir? Vəli üçün gəlmiş ayə Zəburda nə kəsir? Məsəl üçün, sünni şiyə görə İxlas Suresinin birinci ayəsi, Qul huvallahu əhəd ayəsi deyil, o tək olan Allahdır ayəsi. Kim üçün Məkkə müşriklər peyğəmbərə sual verirlər ki, Allah neçə dənədir? Ayə gəlib ki, deyir, o tək olan Allahdır. Baxın, bu ayə bütün kitablarda var. Bunun hekayəsi yoxdur, bütün kitablarda var. Bir dənə misal verirəm, amma çox misal verirəm ki, uzun olmasın. Yenə də oxuyun görəcəm, bu misal. Açırıq Tövratda. Tövratda Qanunun Təkrarı adlı bir kitab var. Qanunun Təkrarı. Bu Qanunun Təkrarı kitabının 6-cı fəslinin 4-cü ayəsi. Nədir orada? Deyir, dinlə, ey İsrail, Allahımız Rəbb, yeganə Rəbbdir. Tövratda. Zəburda deyir, Zəburda Məzmur kitabında var, Məzmur, birinci kitabı, Məzmur. 83-cü fəsil 18-ci ayəsində deyir ki, bilsinlər ki, sənin ismin Rəbbdir, bütün yer üzündə ancaq sən haqda alasın. Qul huvallahu əhəd ayəsi başqa versiyasıdır. İncildə, Markın İncilində 12-ci fəsil 29-cu ayəsində deyir ki, dinlə ey İsrail, yəni Tövrat təkrarlanır. Allahımız Rəbb yeganə Rəbbdir. Quranda İxlas 1 deyir, o tək olan Allahdır. Baxın, eyni ayə bütün kitablar var. Yəni qardaşım, bir dənə misal verir, yəni çox misal versin, o qədər misal verə bilərəm buna ki, yəni bitməz, tükənməz. Yəni Quranın bütün ayələrini sizə misal verə bilərəm. Sadəcə çox uzun olmasın deyə bir dənə misal verdim. Amma siz Tövratı, İncili, Zəburu oxuyun görəcəksiniz ki, qardaş nə təfsir? Bu ayələr orada da var da, sadəcə o ayə kitablara müdaxilə olunduğu üçün, Allah burada yenidən nazil eləyir. Peyğəmbərə sözə hədis. Gəlin bir hədis kəlməsi Quranla baxaq, görək Quran nədir? Baxın, Quranda hədis kəlməsi iki yerə bölünür. Həm insan üçün, həm Allah üçün. Birincisi, Allah üçün işləyən yerə baxırsam insan üçün. Görək nədir? Baxın, Allah üçün işləyən yerə. Nisə işlədə etdi, Allahdan daha doğru hədis sahibi kim ola bilər? Kəf 6, onlar bu hədisə inanmırlar deyə, arxada kədərə özünü həlakim edəcəksən. Zümər 23, Allah hədisinin ən gözəlini ayələr bir bənzər şəkildə və təkrar şəkildə nazil etdi. Nəcm 9, siz bu hədisə təcrübələrsiniz, Vaqiyə 81, siz bu hədisi yalan sayırsınız, Qaləm 44, bu hədisi yalan sayanları mənim öhdəmə bırax. Biz onları toplaya bilməlikdə bir yönlə tədricən əzaba sürükləyəcək. Əraf 185. Bundan sonra onlar hansı hədisə inanacaqlar? Casiyə 6 onlar. Elə isə Allaha və onun ayələri inandıqdan sonra, baxın, elə isə Allaha və onun ayələrinə inandıqdan sonra hansı hədisə inanacaqlar? Bax, Casiyə surəsi 45-ci surənin 6-cı ayəsi. Burada çox bir maraqlı nöqtə var. İstəyirəm, tez bir dənə açım ayəni. Orada bir şey yox, məsələn, deyir. Demək ki, ardıcılıqla bunu oxuyursa deyir ki, elə isə Allaha və onun ayələrinə inanmadıqdan sonra hansı hədisə inanacaqlar? Hansı hədisə inanacaqlar? Ardınca nə deyir? Vay halına, iftiraçıların və günahkarların. Vay halına, iftiraçıların və günahkarların. O Allahın ayələrinə inanmırlar. Başqa hədisə inananlar var. Vay onların halına. Və yaxud da Mürsələt surəsinin 50-ci ayəsi. Onlar bu Qurandan sonra hansı hədisə inanacaqlar? Yusuf surəsinin 111-ci ayəsi. Məkənə hədisə yüftara. Bu, uydurulmuş bir hədis deyildir. Demək ki, uydurulmuş hədislər var. Allah deyir ki, bu uydurulmuş bir hədis deyildir. Olmasa uydurulmuş hədislərdir. Loğman 6. Loğman 6. Onlar arasında, onlar arasında, insanlar arasında nələri vardı ki, heç bir biliyi olmadı. Başqalarını Allah yoluna satdırmaq və Allahın ayələrini lağa qoymaq üçün boş-boş hədislər satın alırlar. İnsanları Allahın yoluna döndürmək, boş-boş hədislər satın alırlar. Məhz onun alçaldıcı bir əzab gözləyir. Baxın, diqqət edin. Hədis kəlməsi Quranda Allah üçün müsbət, insan üçün isə mənfi mənada işlər. Bax, insan üçün Ərraf 185, Casiyə 6, Mürsələt aldı, Yusuf 111, Tur 34, əgər doğru deyirlərsə, qoy Qurana bənzər bir hədis gətirsinlər. Var, hədislər də var da bunların da. Peyğəmbər ki, mənə Quran və onun bənzəri verilmişdi. İnsanlar bu mənzər mövzusunda buna toxunacaq. Quran və onun bənzəri verilmişdi. Bax, aydalar nə deyir? Gətirsinlər. Demək ki, ona gətirə bilməyəcəklər. Amma olar ki, xeyr, Allahı yalnızca çıxarlar, biz gətirmişik. Zümər 23 Quran ən gözəl hədisdir. Quranda hədis kəlməsi Allah üçün müsbət, insan üçün mənfi işləmir. İndi burada maraqlı iki nöqtə var. Deməli, hədis kəlməsi iki dənə yerdə Peyğəmbərin sözü üçün, bir dənə yerdə Peyğəmbərin sözü üçün, bir dənə yerdə Peyğəmbərin evinin danışan hədislər üçün işləmir. Deməli, açırıq Əshab 53. Peyğəmbərin evinə dəvət olunduqdan girin və yemək yedikdən sonra
bir-birinizə hədis danışmadan dağılışın. Çünki bu hərəkətiniz Peyğəmbərə narahat edir. Allah sizə sözün açığı sizə bildirməkdən utanmır. Peyğəmbər utanır. Baxın, Peyğəmbər evinə gəlirlər. Allah deyir ki, Peyğəmbərin evində hədis danışmadan dağılışın. Allah hədis, bax, bu qavramı qadağa edir burada. Hədis danışmadan dağılışın. Təhrim Sürəsinin 3-cü ayəsi. Baxın, Peyğəmbərin sözü işlənib orada. Bir zaman Peyğəmbər öz zövcələrinə birinə gizli bir hədis dedi. O da bunu başqasına xəbər verdikdə və Allah bunu Peyğəmbərə aşkar etdikdə, o bunu bir qismini zövcəsinə bildirdi. Digər qismini isə vazgeçdi. Peyğəmbər bunu ona bildikdə zövcəsi dedi. Bunu sənə kim xəbər verdi? Peyğəmbər dedi, o mənə hər şeydən xəbərdar olan, alim olan Allah mənə xəbər verdi. Baxın, burada bu ayənin Təhrim Sürəsinin 3-cü ayəsi. Bəzi insanlar çarpıdırlar Peyğəmbərin dediyi hədis. Baxın, bunu başa düşmək üçün, burada bir-iki də maraqlı nöqtə ona toxunmaq istəyirəm. Mövzudan kənar mövzu olacaq, şey olacaq. Sürənin əvvəlini oxuyuruq. Ey Peyğəmbər, zövcələri razı salmaq çalışaraq Allahın sənə halal etdiyi şeyi nə üçün üzünə qadağı haram edirsən, Allah bağışlar, rəhəmdir. Peyğəmbər adına haram udranır. Peyğəmbər özünə haram etdi. Allah onu qınadı. Özünə niyə haram edir Peyğəmbər zövcələrini razı salmaq üçün? Allah andlarından kəfara vermək azad olmağı sizdən ötürü qanunlaşdırmışdır. Allah sizə himayədarınızdır. Məvləkum. Sizin mövlanız o biləndir, müdrikdir. Bir zaman Peyğəmbər zövcələrindən birinin gizli bir hədisi dedi. Hədis dedi, o da bunu digərinə xəbər verdikdə, Allah onu Peyğəmbərə aşkar etdikdə, onu bir qismini sirr verdi, sirr zövcəsini bildirdi, bir qismini vazgeçdi. Peyğəmbər bunu ona bildirdikdə, zövcəsi dedi, sənə bunu kim xəbər verdi? O dedi, bunu mənə bilən və xəbərdən Allah xəbər verdi. Ardınca Allah nə deyir? Əgər ikiniz də, qadınlara deyir, tövbəsiniz yaxşı olar. Çünki ikiniz də qəlbi günaha meyl etmişdir. Əgər Peyğəmbərə qarşı bir-birinə dəstək olsanız, bilin ki, Allah onun mövlasıdır. Cəbrail əməli salih möminlər isə onun yardımcısıdır. Bundan başqa mələklər də onun yardımcılardır. Diqqət edin. Burada Allah nədən danışır? Burada çox incə nöqtələr var. İstəyirəm, mövzudan kənara bir şey sizə bildirmək istəyirəm. Quranda Allah Taala ha vaxt rəsul elçi dedirsə, bir kuna vəhi, bir halal haram bir bilgi verir ona insanlara çatdırmaq üçün. Və rəsul risaləti çatdıranda elçi olduğu üçün. Amma Quranda harda nəbi dedirsə Allah, ya əyyuhən nəbi, xitab nəbiyə oldusa, bilin ki, Allah onun bir səhvini düzəldir, Allah onu bir qınıyır, Allah onun ailəsini qaydasına salmağa çalışır. Ənfal surəsində heç bir peyğəmbərə yaraşmaz ki, savaşmadan əsir götürsün. Allah onu qınıyır. Mücadilə səsinin birinci ayəsi, birinci, ikinci ayəsini oxuyun. Bir qadın gələ peyğəmbərə mücadilə gədən. Mübahisə eləyir, peyğəmbərdən bir şey soruşur əri barəsində. Onun soruşduğu nə olduğunu ondan sonra da ki, deyir. Peyğəmbərdən bir qəlb şey istəyir, cavab istəyir. Peyğəmbər ona cavab verir. Qadın nə edir? Bu cavabı Allaha şikayət edir ki, mən bu cavabı bəyənmirəm. Sənə xoşum gəlmədi. Mənim fitrətimə yatmadı bu cavab. O nə deyir? Allah onun sözünü eşitdi. Sənin mübahisədən qadının sözünü Allah eşitdi. Və Allah ikinci ayda Peyğəmbərin səhv etdiyini deyir. Baxın, harda nəbi gəlirsə Allah onun səhvini bildirir. Onun həyatını uzadır. Amma Rəsulda belə bir şey yoxdur. Bax, bu Təhrim Sürəsində yazır. Təhrim Sürəsində 1-ci, 2-ci, 3-cü, 4-cü ayəsində oxursunuz ki, Peyğəmbərin ailə daxili işlərindən danışır ki, öz yoldaşına, rövcəsinə razı salmaq üçün Allah ona halal etdiyi şeyi bir şeyi özünə haram edir. Baxın, hətta özünə haram etdiyi şeyi də Allah onu qınıyır, amma bunlar Peyğəmbər adına bir sürü haramlar yazdırlar. Yəni, Peyğəmbər özünə belə haram edə bilməzsə bir şey. Ümmətə necə haram edə bilər ki? Düşünün. Burada maraqlı bir şey var, buna toxunmaq istəyirəm. Niyə Allah zövcələrin qınadı? Çünki Peyğəmbər ailə daxilidir, Peyğəmbər ailə daxili söhbətdir. Ona görə Allah onu bir şey eləmir bizə. Ailə daxili olmaz. Burada Allah bizə Peyğəmbərin qadınlarına görür necə bir gözəl nəsihət verir. Deyir, ey qadınlar, Peyğəmbər sizə bir sirr verib, ailə daxili bir sirrdir. Sən gedib onu başqasına açıqlamışsan. Demirsən ki, onu Peyğəmbər mənim olur. Niyə deyirsən? Olmaz. Sən böyük günah elədin. Qayıt dərhal tövbə elə. Bir də bu hərəkət eləmə. Allah bizə nə demək istəyir? Burada bir ibrət, nəsihət qadınlara çatdırır ki, qadınlar, bu bizim cəmiyyətdə də var. Qadınlar nə edirlər? Yoldaş evdə olmaq ki, bir qonşunun yoldaşı ilə, qohumu ilə oturur, nə edir? Pıçı eləyir. Öz ailə daxili sirlərini aşkar eləyir, zahir eləyir, çatdırır ki, mənim yoldaşım belə-belə elədi, mənim yoldaşım belə-belə olur ki, mənim yoldaşım belə elədi, mənim yoldaşım mənə bunu elədi. Allah burada bir nəsihət verir ki, olmaz. Özünüz
məhrəmlərinizi, gizlilərinizi insanlara aşkar etmir, bildirmir, olmaz. Çünki bu çirkin bir əməldir. Ailədə bütün pərdələri, həm ailə daxili pərdələri götürür, həm ailənin qonşusuna pərdələr götürür, həm ailənin qohum arasına pərdələr götürülür. Olmaz. Ailə daxili sirlərinizi insanlara, qadınlar, aşkar eləməyin. Otursuz öz ailə daxili işlərinizi söhbət edirsiniz. Allah bunu qadağa edir. Olmaz. Amma baxın hədislərdə Peyğəmbərin nə ki ailə daxili yatağı belə hədislər, rəvayətlər, keçik Peyğəmbər haqqında. Peyğəmbər yatağda qadınla bunu eləyirdi və yaxud deyir, Ayşə xanım necə qusl alırdı pərdə. Pərdənin arxasından soyunub qusl alırdı, insanlar baxırdı. Pərdənin arxasından necə insanlar baxır, necə qusl alırdı. Ay qardaş, siz bunu necə cavab verəcəksiniz sizə buna? Siz bunları necə cavab verirsiniz? Allah Peyğəmbərin qadının ki, bir hədis, çox maraqlı, Allah da hədis qavramışdır, hədisi. Olmaz, qadağa eləyir. Amma Peyğəmbərin xanımı haqqında, baxın, Müslümin kitabın əvvəlində 2245 dənəsinə Ayşə xanımdan hələm səhih olansa hədis nəqil olunub. Özü də Allah bu arada hətta çox maraqlı ailə daxili işlərə qadağa ilə danışmaq, amma hədislərdə Peyğəmbərin ailə daxili hədisləri nə qədər var? Nə qədər var ailə daxili yataq, məhrəm, artıq məhrəmi lap o şeyin pik nöqtəsini çatdırıblar. Pik nöqtəsini çatdırıblar ki, onlar yataqdan nə edirdilər? Onu olmaz axı, Allah qadağa olur. Siz bu ayələri oxumursunuz bəs burada. Oxumursunuz ki, mən burada olmaz. Yəni, Peyğəmbərin nə hədis, nə bir şey, belə bir şey yoxdur. Peyğəmbərin necə Allah nə deyir? Peyğəmbərin hədisində ardına getmək olmaz. Nəbiyə itayət, Quranda Rəsula itayət var, Nəbiyə itayət yoxdur. Əksin, Nəbi gələndir, Nəbi qınanılır, elçiyə itayət var. Təfsir edin, bir dənə ayə keçir. Allah təfsir edin. Yəni, sizi Peyğəmbər adına, Peyğəmbərin təfsir adına alatmasınlar. Bunu harda uydurdular? Mənim qəhrəmanım var. Pavlus. Pavlus deməli, Qalatiyalara məktub yazır. Qalatiyalara məktub 1-ci fəslinin 11-ci, 12-ci cümləsini belə deyir. Qalatiyalara məktub 1-ci fəslinin 11-ci, 12-ci cümləsini deyir ki, qardaşlar, sizə bəyan edirəm ki, mənim yaydığım müjdənin mənbəyi insan deyil. Çünki mən onu insandan almadım və insan tərəfindən öyrədilmədim. Bunu mən İsa Məsih vəhi vasitəsilə açdım. Görürsünüz, Pavlus insanları İsa dini anladırdı. Nə deyir? Mən İsa Məsih açdı vəhi vasitəsilə. O mənə öyrətdi. Şey nə deyirdi? Said Nursi, Fətonun ağası. Fətona Peyğəmbərlə görüşür. İnsanları Peyğəmbər anladır. Said Nursi insanları Peyğəmbər anladır. Kitabına vəhidir. Baxın, Pavlus insanları İsa adını anladı. Şiələr də İsa adı, Peyğəmbər, Məhəmməd Peyğəmbərin adını anladılar. Burada maraqlı bir nöqtə budur ki, maraqlı nöqtə gəzlərim. İsa Peyğəmbər həvarilərə demir, bunu həvarilərə demir. İsanı görməyən Pavlusa deyir. Məhəmməd Peyğəmbər sahabələrinə, mənim elimin şəhəri qapısıdır Əli. Hələ onca bir meyxana deyirlər ki, mənim elimin şəhəri qapısıdır Əli. Şəhərin qapısı, elmin şəhərin qapısı olan Əli. Deməli, sən açıqla, sən izah et, sən yaz bir kitabı. Əli kitab zadı yazmıyor. Heç bir imam kitab zadı yazmıyor. İndi ondan sonra Kuleyni dedi ki, mənə Peyğəmbərin sözləridir. Tusi'deki Peygamber'in sözleridir. Buhari, okudum onun evvelinde. Peygamber'in sözleridir. Müslim'in sözleri Peygamber'in sözleridir. Yani bu değişmir. Hədis surəsi 16-cı ayəsində oxuyun, Allah nə deyir? Məgər inananların qəlbləri Allahın mesajı və haqqda nazil olanla yumşalmasın, vaxtı gəlib çatmadı mı? Onlar özlərindən əvvəlkilər kimi olmasın. Onlar üzərindən bir zaman keçən kimi qəlbləri Allahın mesajına qarşı sərtləşmiş və onlar fasik olmuşdur. Yəni yoldan çıxmışdır, fasik, yoldan çıxmaq. Yoldan çıxmışdılar. Yəni Allah deyir ki, siz özünüzdən əvvəlkilər düşdüyü bəlaya düşəcəksiniz. Pavlusun elədiyini təkrar edir. Pavlus deyir ki, mənim sözüm İsa'nın sözüdür. Şey deyir ki, bizim imamın adını dediyimiz sözdə Peyğəmbərin sözüdür. Buxari deyir ki, mənim sözüm Peyğəmbərin sözüdür. İbn Arabi deyir ki, mənim sözüm Peyğəmbərin sözüdür. Said Nursi deyir ki, mənim sözüm Peyğəmbərin sözüdür. Sonra bir şey. Nəsə. Fətullah Gülən deyir ki, mənim sözüm Peyğəmbərin sözüdür. Zübbəli deyir ki, mənim sözüm Peyğəmbərin sözüdür. Onun ağası deyir ki, mənim sözüm Peyğəmbərin sözüdür. Hər kəsi Peyğəmbər adı ilə anladır. Ona görə Quran Ənam surəsi 112-ci ayəsində ki, onlar sizi Peyğəmbərin adı ilə anlatacaqlar. Peyğəmbərin adı ilə. Ənam 112 ayəsi bunları ifşa edir. Sizi Peyğəmbərin adına. İnşallah bir daha başqa üzrəcəm Allah ilə anladanlar. Allah ilə anladanlar da var. Onun da mövzusu inşallah gələcəm. Yəni bildiniz, təfsir edən Allahdır. Deyil. Hud surəsi 1-ci, 2-ci ayəsində oxuyun. Əlif, Lam, Ra. Bu
müdrik, hər şeydən xəbərdar olan Allah tərəfindən ayələri mükəmməlləşdirilmiş, sonra da ətraflı izah edilmiş bir kitabdır. Bu ona görədir ki, yalnız Allaha qulluq edəsiniz. Yəni Quran təfsirindən Allahdır. Təfsir kəməsi Qurana bir kərə işlənib, hədis kəməsi ancaq Allah üçün müsbət işlənir, insan üçün mənfi işlənir, hətta peyğəmbərin sözü üçün mənfi işlənir, ayələri də özünüz baxa bilərsiniz. Sizi peyğəmbər adından anlatmasınlar. Həqiqətən anlatmam. Bu moizə vaiz edənə sizi peyğəmbər adına, peyğəmbərlə. Hamısı deyir ki, mən peyğəmbərlə görüşürəm. Fətoda baxın. Baxın, bu dəhşətli bir şeydir. Fətonu elədiyini siz bilirsiniz. Bu haqqında danışmaq istəyirəm. Özünüz də bilirsiniz. Hər yerdə oxudunuz, gördünüz. Niyə anlatdı? İnsanlara zəllatmış. Çünki deyir ki, peyğəmbər mənim qabağa təbəssül edir. Mən peyğəmbərlə görüşürəm. Ona görə insanlara belə anlatdı. İmamın sözü, peyğəmbər sözü, ona görə eyni şey. Mehdi gəldən buranı dağıdacaq, oranı dağıdacaq, buranı dağıdacaq. Hamımızı qılıncdan kestirəcək Mehdi. Sizin gözləriniz əgər Mehdini, sizin gözləriniz Mehdi deyil. Sizin gözləndir şeydir. Əbu Bəkir Əl-Bağdadi idi. O qılıncdan kəsirdi. Əgər siz inansınız Mehdi eləyibsə, mən onunsa Mehdi ziyadır, yəni bir şey inanmıram. Sizin gözləriniz Bağdadi idi. Çünki Quran göstərir ki, Rasulullah insanları qılıncdan keçərək təbliğ eləmirdi. İnsanlara əxlaqla təbliğ eləyirdi. Öyüd nəsiyyətlə təbliğ eləyirdi. Quranın cihadı da. Baxın, Furqan surəsi 52-ci ayədə sonra Quranla böyük bir cihadı. Quran cihadı. Əgər baxın, bu sizin mehdiliyiniz, mehdi etiqadı çürüdür. Belə bir şey yoxdur. Mehdiat belə bir şəxs yoxdur ümumiyyətcə. Belə bir şey şəxsdir. İnşallah Mehdi Məsih inancında bunu geniş-geniş səhifəsən. Saz indi yadıma toxunun. Baxın. Sizə elə Allah peyğəmbərin sözünü çatdırır Mehdi. Peyğəmbərin sözünü çatdırdığı üçün eləyir. İnsanlara Mehdi hamısını qılıncdan keçəcək ona inanmaları. Keçirsin. Gəlsin görək, hələ gəlsin görək, hələ gəlsin. Gəlsin görək. Baxın, Fəto necə anlatdı. Mənim peyğəmbərin sözünü çatdıram. Böyük bir xaos yaratdı orada. Böyük bir xaos yaratdı. Xristianlar da eləsin. İsa gəlib ona inanmayanların hamısını öldürəcək. İncilləri bunu oxuya bilərsiniz. Ona inanmayanları öldürəcək. Yahudilər də eləsinədir. Onlar da Məsih gözləyirlər. Məsih gələcək, eş krallığını quracaq. İnanmayanlar qılıncdan keçirəcək, xristianlar da eləncədir, sünnilər də eləncədir. Bax, Fəto, ona görə insanlar Allahdır ki, mənim sözüm peyğəmbər sözüm, mən Mehdiyəm, qılıncdan keçirəcək. Bu təcrübəlmə bir şey yoxdur burada. Təcrübəlmə. Fətona qınamayın. Vallahi mən onu qınamıram da. Niyə? Çünki bunlar bu onsuz da bunlar inancında budur da. Mehdi də gəlsə eyni zibili eləyəcək də, əgər gəlsə eyni şey eləyəcək də. Yəni sizin inancınızda deyirəm ha. Mən inanmıram heç ona. Heç onu gözləmirəm də. Elə bir şey etiqadım ki, Quran deyir ki, Maide 24-də Musa ilə gəllər çıxardıq olan nədir? Yox ey Musa, o sən, o da sən Rəbbin. Gedin vuruşun biz burada oturub, yəni qaidə oturub səni burada gözləyirik. Bunlar da yəni şey. Oturlar, yatırlar, tənbəllik yatırlar, yatırlar, Allah üçün yatırlar. Mehdi gələ biləcək. Məsih gələ biləcək. Allah da onu deyir. Mehdi Məsih, Məsih qılıncdan kəsirdəcək. Gəlmişdi Bağdadi. Əbu Bəkir Bağdadi. Sizin gözləriniz Mehdi idi elə. Qara bayraqlılar. Nəysə, ora girmək istəmirəm, mövzu uzanacaq. Xülasa, görürsünüz ki, peyğəmbər adan ilə sözlər, hədislər, həm Quran yalanlayır, həm də böyük bir istismara qapı açılıdır. Peyğəmbər yuxuda görənlər sözü çatdıran kim, peyğəmbər nə bilim, görüşənlər sözü çatdıran kimlər. Allah əmanətini özünüzdə müğayətin. Sizi peyğəmbər və Allah ilə sizə anlatma. Fatih Sözünün 5-ci ayəsini oxuyun. Aldanırlar sizə Allah ilə anlatmasınlar. Sizi bax Allahla görüşənə, peyğəmbərə görüşənə sizi Allahla anladılar. İmamın Allahın sözüdür, peyğəmbər sizi Allahla anladılar. Bunları Allah mənim Quran oxuyun, təfəkkürlə Quran üzərində. Allah əmanət olun.